Məşğulluğa müraciət elədim. Məşğulluq deyir ki, bizim deyir, ged, nə qarsan elə. Nə edirsən elə də. Bizə dedilər ki, məcbur eləməmişik, bu da bu qədər də, bu özünüz götürmüşsünüz. Halbuki heç yaxın bıraxmadılar maşını. Kanalımıza müraciət edən Xudaşükür Əliyev deyir ki, onlar özünə məşğulluq proqramına cəlb edilərək üçünə yalıblar. Şikayətçi deyir ki, bundan öncəki təklif edilən inəklər onları qani etməyib və ikinci etap inəklərin gəlməsini gözləyiblər. İkinci isə gəldikdə onları heç seçməyə belə qoymayıblar və onlara bir qoca və iki normal inək veriblər. O bildirir ki, inəkləri aldıqları bir aydır ki, artıq qoca inək yeməkdən içməkdən kəsilib. Baytar gəlib inəyə yardım göstərsə də inək hərəkətsiz şəkildə yatır. Vətəndaş üzünü Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babaya tutaraq ondan kömək edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Mən Əliyev Xudaşükür Şirvan şəhərində yaşayıram. Sosial Müdafiə Nazirliyinə müraciət etdim. Özünə məşğulluq kimi heyvan təqdim elədilər, dedim mənə yaxşı, lap yaxşı. Yəni heyvanlar, verdiyi heyvanlar da ki, yaşlıdır da, belə xəstə heyvanlardır. Vallahi o həkim də çağırdım, baxdı, iynəsini vurdu, yenə də heyvan özünə gələ bilmir. Belə də, yəni gedir, ot deyir, gəlir. Yaxşı idi, əvvəl siftə verdilər, birinci dəfə yenə həmin bərbat vəziyyətdə idi. Götürmədim, imtina elədim. Yəni birinci dəfə gələndə imtina elədim. Yəni ikinci dəfə verdiyi heyvanlar heç yaxın bıraxmadılar. Gəlmə maşına yaxın, ya uzaqdan dur. Maşını ver bura, açdılar, saldırar, hə, götür apar. Belə oldu, vəssalam. O bu da verdiyi həkimin baxıb, xəstə deyir, heyvan qızdırıb. Belədir, yaşlı heyvandır. Bu qədər də nə deyim mən? Heyvan da budur, əvvəli yaxşı olub. İndi də ki, yemir, içmir, yıxılıb yatıb orada. Heyvan da oturub orada, belədir, uzanıb, dəbələ də bilmir. Bu qədər. Bəs siz məsələ ilə bağlı məşğulluğa müraciət elədiniz? Məşğulluğa müraciət elədim. Məşğulluq deyir ki, bizim deyir, ged, nə qarsan elə. Nə edirsən elə də, ged də, verib. Bildiniz ki, onlara qoca heyvan veriblər? Bəli, dedik. Dedik, nə qaraq, bizdə budur da. Bizə dedilər ki, məcbur eləməmişik, budur da, bu qədər də, özünüz götürmüşsünüz. Halbuki heç yaxın bıraxmadılar maşını. Müraciət elədik, heyvan verdilər. Yəni, bu yaşlı heyvandır, orada bir heyvanım var, o yaxşıdır. Biri də otlaqdadır, çıxıb örüşdədir, çöldə otlayır. Belə də, bir xahiş edirəm Sahil Babayevdən, bir əncam görsün də, valla, belə də vəziyyət. Ha. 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 Dur. Ha. Dur.